Da o dünyada mənim mükafatımı versin de kurban olum Allah. Mənim niye bəxtim yok da? Niye kirama, niye bəxtimle kirama? Ya Allah'ın kimi durup baxırsan, bir defa məni müdafiye eləməyimi görmədim. Ancaq mən səni müdafiye eləyirəm. Allah'ın dostu mən görmədim. Sen bunu dersin, nesim çocuğum kalın mənim. Danış da. Yox orada yazılanları mən görməmişəm. Vallahi billah görsəm cavabını verərəm. O yazılan mən görməmişəm Quranlarına. Axşam 9 min, 10 min adam olur. Mən yorumlar su kimi gedir. Ben ama moderatoru nəyə qoyuram ki onda səhifəmə? Onda çıxardım da qoymayım da moderatorları. Moderatorları qoymuşam ki kimin haqqında pis söhüş yazanları, söhüş yazanları at səssizə blok elə. Özü blok da verəcəm. Amin çox sağ ol. Heç nə yox həyatda sənin rahatlığından istəyirəm. Səni kimi heç nə, heç kəsə qoz qoymamaq var. Sənin kimi öz xoduma yaşamaq istəyirəm. Var yox mənə səndə ki haqqım. Onda sən əsəbindən ölərsən. Biri gəlir yazacaq, söhüş yazacaq. Amin əsəbindən. Sən dünyadın lağıma da döyür. Mən sənin rahatlığından istəyirəm. Anamınca hamı sənə görə narahatda baba sənin prova da döyür. Va indi mən özümə deyirəm. Niye mavi burada söhüş yazanda? Şey hayat yazanda sana relaks kardeş. Kur'an anda olsa hayat sana relaks. Hiçbir şey. Hamı da orada yazıp şey çıx. Yazıblar çıx çıx. Çıx. Çıxmak istedim. Ben yazılanlara bakmıyorum Aylemanlı. Ben çıxmak istedim çıx. Yok yazılanlara bakmıyorum. Seni de orada oturanların hamıya şamil eləmirəm. O çıx yazanların var. Seni kimi çörə itirəndilər. Başa düşdün. Mən sənə həmişə yanında olmuşam. Sənə görə mən vallahi mən heç kimi çörəndim. Keçəl başa da söyülmüşəm. Hamıya da sənə tərəf durmuşam. Sən o çıx deyənlərin var. Heç olmasa dizini çörəyin dizinin üstündə olmasın. Yaxşı? Danıram ki, Ləman mən elədim. Deyirəm də sənə. Yazanlar var, heç olmasa ağzı bat bir sürü. Mən o yazanları tanımıram Ləman. O sadəcə izləyir. Biri gəlir yaxşı yazır, biri gəlir pis yazır. İndi biz nə ayırıq ki ona pis yazır. Mən görsəm mən əlim burada moderatorları qoymuşam ora. Ki söhüş yazanı, bunu yazanı at səssizə bloka. Neyse. Mən ona yanmıram, mən ona yanmıram. Mən her yerde bu adamı müdafiə edən adam bir dəfə görmədim ki kimsə mənim haqqımda nəsə deyəndə dura danışa. Durur mal kimi baxır. Quranın dostuna ona yanmıram. Qırıq elə bilir ki mən eləyirəm. Amma Allahın dostunu özü istəmir. Özü istəmir. Qırmadan adam şöyle bir mən eləyirəm. Ailema deyirəm ki sən nəsə edirsən. İndi orada bir izləyici belə yazacaq. Sən de onun sözünə niyə əhmiyyət verirsən ki? Mən deyirəm Ləman nəsə edir. Burada otur, yani indi bir də bizdən gedir söhbət. Orada izləyici 5 sözü bir çox söz yaza bilər. Sən niyə ona əhmiyyət verirsən ki? Heç sən də özünə deyib əsəbləşdirmə Tulla səssizə bloka. O idi gedəndə gedəcək. Ay bala Tulla səssizə bloka yox. Kimsə niyə canını açıb mənə deməlidir ki? Mən Ləmanla o danışandan sonra onunla mənim arası dəydi. O özü bilər, o özü desin. Niye özü bilər ki? Niye özü bilər? Dur ağzıma çay bel danışa bilmirsən. Mən özü bilərim ki Ləman hiç onun adını çəkməyibdi. Bəldiyə gələndə öz kefimizdə olmuşum. Kim nəsə bizə nə? Keşə gedib gəzmişik, TikToklarımızı çəkmişik, şəhərdə gəzmişik, parkımıza getmişik.